Bu olar 30 nəfərə. Ondan elə qalan hərbi hissənin iki yerə bölüblər. Yenə arxada gördüyünüz kimi bir hissəsi Zakir Həsənin, bunda bir hissəsi nədir? Burada villalar tikirlər. Tikiblər, artıq uca tikilib. Bu tək bu villalar deyil, bugünkü gündə belənsə villalar. Razin qəsəbəsində də var onların, Patandar qəsəbəsində də var onların, Salyans Kazarmağında yanında həmin o villalar var. Kanalımıza müraciət edən ehtiyatda olan Polkovnik Ağaverdi Fəttahov qeyd edir ki, Bakı Apellyasiya Məhkəməsinin arxasında yerləşən Səudiyyə Ərəbistan səfirliyi ilə üz-üzə olan hərbi hissənin keçmiş baş qərargahı rəisi Nəcməddin Sadıqov və indiki müdafiə naziri Zakir Həsənov ləğv edərək həmin binanın öz qohumlarına, sürücülərinə, onlara yaxın təmasda olan şəxslərə vermişdir. Eləcə də hərbi hissənin ərazisini özləri üçün villa tikmişlər. Daha ətraflı ehtiyatda olan Polkovnikin dilindən eşitək. Sizi təqdim edin. Ehtiyatda olan Polkovnik Fəttahov Ağaverdi Xanağoğlu, Əfqanistan, Qarabağ və Azərbaycan Silahlı Qüvvələrinin veteranı. Probleminiz nə idi? Problem odur ki, bugünkü gündə mən istərdim çatdırım bütün bizim bu hərbiçilərə, bütün bizim bu xalqımıza ki, necə bugünkü gündə Müdafiə Naziri Zakir Həsənov, sonra keçmiş Genştabın rəisi Nəcməddin Sadıqov, hansı ki bunlar Ali Başkomandanı belə desək, ne deyərlər, aldadıblar, yalan ifadə veriblər ki, biz hərbi hissəni ləğv edib, onun yerində şəhərcik, zabitlər üçün şəhərcik. Halbuki indi siz arxada görürsünüz orada, 4 mərtəbəli bir kazarma var. O kazarmanı götürüb onu bir dəfə eləyiblər. Öz qohumları, 30 ailə köçürülüb ora. Qohumları, onların qonşuları deyim, mən nə bilim, şoförləri, aşbaza kim istəsiz orada taparsanız, keç 20 il qulluq eləməyənlər onlara orada ev verilir. Bu onlar 30 nəfərə. Ondan elə qalan hərbi hissənin iki yerə bölüblər. Yenə arxada gördüyünüz kimi bir hissəsi Zakir Həsənin, bunda bir hissəsi nədir? Burada villalar tikirlər. Tikiblər, artıq uca tikilib. Bu tək bu villalar deyil, bugünkü gündə belənsə villalar. Razin qəsəbəsində də var onların, Patandar qəsəbəsində də var onların, Salyans Kazarmağında yanında həmin o villalar var. Mən demək istərdim ki, baş prokuror Kamran Əliyevə, mən bildiyim qədər sizin qurum, qurumun nizamnaməsində yazılıb ki, müstəqil bir qurumsuz və korrupsiya halların siz aşkar eləməlisiniz, bilməlisiniz. İndi sualımdır ki, hara baxır sizin bu hərbi prokurorluq, hara baxır bugünkü gündə korrupsiya idarəsi, elə adi bir dənə bu, biz bu arxada olan zaboru götürsək, bugünkü gündə üzülsəm hərdən Ruslan deyirəm. Elə onun elə bir dənə qiymətinə elə bir dənə 16 mərtəbə çıxmıyor. Sual, hardan alırlar bu vəsaiti? Hardan götürüblər? O da hərbiçi, mən də hərbiçi. Mən də 35 il qulluq eləmişəm. Ha? Hansı vəsaitindən tikiblər bunu? Bir soruşan yox, bilən yox bugünkü gündə. Nədir bu zaborun arxasında olanlar? Villa tikiblər. Kim tikib? Zakir Həsənov, Nəcməddin Sadıqov. Hal-hazırda o villalarda yəni tikib qutarıblar. Yəni onlar gedib Ali Başkomandana yanlış ifadə veriblər ki, bəs biz o zaborun hərbi hissəni yerində şəhərci tikib. Yalnız ki, o şəhərci yoxdur. Bayaq dediyim kimi ki, həmin o kazarmaya da 30 öz ailəsini köçürdü də, hansı ki, qeyri-qanunsuz. Və bu tək bu hallar deyil. Bayaq dediyim kimi, cənab prokuror, bəs siz adi bir dənə yoxlasınız bu evlərin verilməsini, qeyri-qanunsuz mənzil istismar idarəsindən qeyri-qanunsuz evlər verilir. 20 il tamam olmayan insanlara ev verirlər. Nə qədər insanlar var, Azərbaycan ordusunda 2 dəfə, 3 dəfə artıq ev alıblar. Yoxlasınız siyahını ki, bugünkü gündə o evlərin öz o simetri dəyərini, əgər adi bir dənə yoxlasa, hesablama palatası ki, göstərirlər, məsəl üçün, bu bina gəlib, tutaq ki, 1 milyona yazırlar, 10 milyona başa gəlir. Çünki, və burada belənsə bu böyük bir korrupsiya var olur.
evlər verilir bir şəxsi tanışlıqla, sonra bir hansı bir xeyirlə ki, kimlər ki belə üzrə deyir, yetim yesiri göndərirlər Höysan qəsəbəsinə. Kim hörmət edir, nəsə edir, onlara verirlər burada şəhərdə. Ondan əlavə baxın, cənab prezident fərman verib ki 20 il qüsursuz xidmət edənlərə bu fərman 2011-ci ildə oldu. Hal-hazırda 2002-ci ildə zabitlər hansı ki ordu sıralarına gəliblər, onlar ev almalıdırlar. Hələ 1992-ci ildə ordu sıralarına gələnlər ev almayıblar. Yəni çox dəhşətli bir formatdadır. Mən bir dəfə təklif elədim. Təklif elədim ki bu evi öləri hərbi qulluqçunun özünə bir 50 min, onun ailə üzvlərinə hərəsinə bir 25 min bazar qiymətində gedib ev ala bilər. Hər istədi. Düz yoldaşlar mənə dedi ki, buna onlar getməz, ona görə ki, bəs hardan o pulu yesinlər? Tikintidə olan pul. Bəli, tikintidə olan günlər nə dedi, Zakaçna Podrядчик bir-birindən danışıb bəs pulu necə yesinlər? Görürsünüz, yəni o siyahılar yoxlanırsa başdan ayağa onun 80% o qeyri-qanunsuz alınan insanlardır. Çox acınacaqlı vəziyyətdir bu. Bunun bir üzüdür. Düzdür. Cənab prokuror, mən indi başa düşürəm ki, vaxtı ilə mənə bir Nəriman polis idarəsinin müstəntiqi demiş ki, prokurorluğun bir öz şəxsi interesi olmasa heç bir şey araşdırılmır. Necə vaxtı ilə mənim bir işimlə əlaqədə bir cinayət işi var idi, iki cinayətkarları zərərləşdirmək. Həmin müstəntiq bildirmiş ki, gərək sənə deymiş yanın 10%-ını ödəyəsən ki, prokurorluq iş açılsın. Bu günə qədər də Nərimanov polis idarəsi göndərir Nərimanov prokurorluğuna, Nərimanov prokurorluğu göndərir baş prokurorluğa, oradan Bakı prokurorluğuna və heç bir nəticə yoxdur. Hərə bir-birinin üstünə atır. Başa salıram ki, bu işi saxtalaşdırılıb, cinayətkarlar yanlış ifadə verir, təzədən baxın. Ancaq baxan yoxdur. Sizin də qəbulunuza düşmək istəyirəm. Göndərirlər Bakı şəhər prokuroruna, Bakı şəhər göndərir Nərimanov prokuroruna. Mən bir şey başa düşürəm. Deyirlər pandemiya var. Yaxşı. Cənab prezidentimiz axı bütün bu nazirləri, bütün məmurları qəbul edir açıq bir formatda. Elə bir qəbul otağına bir qoymaq olmaz mı ki, hansısa bir o həmin o internet vasitəsində necə yerlərdə baxışla qəbul olunsun. Belə-belə işlər var. Ona görə də mən bütün Azərbaycanda olan bütün Azərbaycan xalqını, bütün hərbiçilərimizi, bütün deputatlarımızı, bütün ziyalılarımızı hamısını dəvət edirəm. Gəlin burada, durun, baxın. Baxın, görün, öz gözünüzlə görün bu görüntüləri ki, nələr baş verir. Hərbiçilərə deyirəm, götürün öz ailələrinizi, göstərin öz övladlarımıza o həmin o kazarmada yaşayan o 30 ailə hansı ki bizim haqqımıza giriblər. Onlar da özləri yaxşı bilir ki, bu qeyri-qanunsuzdur. Hansı ki günləri bizim ailələrimiz nə qədər zabitlər var, kirayə qalırlar. Nə qədər zabitlər var, evi ala bilməyiblər və artıq rəhmətə gediblər. Nə qədər zabitlər, ailələr var ki bugünkü gündə bu vəziyyətə görə ailələr dağılır. Jurnalistləri dəvət edirəm, bütün said rəhbərlərini dəvət edirəm, bunu işıqlandırın. O jurnalistlər də gəlsinlər, işıqlandırsınlar. Düzdür, o Mirşahin kimi jurnalistlər yox, hansı ki bugünkü gündə o qayıdıb deyir ki, birinci Qarabağ müharibə veteranları işğal məğlubiyyət ordu sayılır. Hansı məğlubiyyət ordu sayılır ki, ay yoldaş Mirşahin, əgər 1-ci Qarabağ veteranları olmasaydı 20% yox 80% torpaqlar getmişdi. Biz ancaq vuruşurduq, nə onda Ali Baş Komandamız vardı, nə Müdafiə Nazirimiz vardı, tək başına vuruşurdu. Əgər 1-ci Qarabağ müharibə veteranları olmasaydı bizim 1 milyon qaçqın yox, cəmi bir 100 min qaçqınımız olardı. Onun 809 mini elə ermənilər orada qırardı. 1-ci Qarabağ müharibə veteranları qan hesabına saxlayıblar onları. Sən isə buradan deyirsən ki, məğlubiyyət ordudur. Sənin bəxtin onda gətirib ki,
gələcəkdə sən o şeyhlərlə üz-üzə gəlməyəcəksən. Müdafiə Nazirliyindən faktla bağlı mövqe öyrənməyə çalışsaq da telefonlarımıza cavab verən olmamışdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.